Salam əziz izləyicilər, bu günlərin biz sizə ərişdə hazırlayacağıq. Marketlərdə hazır satılır, biz isə artıq xəmrimizi yoğurmuşuq, yayırıq və bu cür pükürük, nazik-nazik kəsirik. Biz bir gün qabaq etmişik bunu, sadə bir xəmirdi. İndi isə hazırlayırıq. Qazana bir dolu yemək qaşığı ərinmiş yağ və bir soğan, xırda doğranmış soğan əlavə eləmişik, qoruruq. Yaxşı qorulduqdan sonra bura qaynar su əlavə olunur. Duzunu da vururuq, qapağını örtürük, qoyuruq ki, biraz qaynasın. Qaynadıqdan sonra biz artıq xırda küftələri tutmuşuq. Xırda küftələr əlavə edirik və bir də lobyanı pişirmişik, xırda lobyalar olur. Qıraq da artıq hazırdır, suyunu süzürük və bura əlavə edirik. Biraz pişdikdən sonra bura əriştəni əlavə edirik. Biz bunu ələkdən keçirdirik, çünki unu ola bilər. Qarışdırırıq, biraz da əriştə ilə pişiririk. Artıq yeməyimiz hazırdır. Bura keşniş süd əlavə edirik. Zövqə görə nanə də vura bilərsiniz. Yeməyimiz hazırdır. Çox da ləzzətlidir. Və məsləhət görürük ki, siz də bu cür hazırlayasınız. Siz də hazırlayın. Nuş olsun. Videomu bəyəndiyisiniz, kanalıma abunə olub, like etməyi unutmayın. Sağ olun. Allaha əmanət olun.